Bilgəhdən ev istəyən müştərilərimiz. Biz hal-hazırda Bilgəhin ən gözəl dalanlarından birindəyik. Bilgəhin 11-ci dalanı. Bir daha söyləyib, Bilgəhin hündür bir ərazisində, 24 sotun içərisində inşa edilmiş, çox gözəl təmirə malik olan şəxsi inşa edilmiş, bugünkü gündə isə satışa çıxan bir villanın təqdimatını edəcəm sizə. Villamız 24 sot torpağın içərisində inşa olunur. Avtomatik olaraq darvaza, sağ tərəfdə 12 tonlu rezerv su anbarı. Sol tərəfdə hal-hazırda gözəlçi qalmır. Çünki evin hər tərəfdə kamera sistemindən təhsil olunur. Sol tərəfdə gözəlçi üçün və yaxud da gələcəkdə kimlə gəlsizsə istifadə etməyəcək bir ev, kiçik bir ev var. Sizə onu bildirim. Baxın, qapının ağzından, qapının kənarından düz meyvə bağ var. Meyvə bağına qədər olan torpaq hamısı şamak. Şamak torpaq. Gətirdik bura maşınlarla, bura düşür. Yaşılıq zonası salınıb meyvə ağacları. Baxın, nə gözəl burada yaşılıq zonası var. Nə gözəl burada meyvə ağacları var. Hətta oradakı mən görürəm, amma əlavə olaraq, bütün meyvələrdə əlavə olaraq həyətdə yerləşən şam ağacları, hündür ağaclar, köhnədən qalır şam ağacları, yeni əkilmiş şam ağacları. Bir söz deyil, meyvə ağacları hamısı səliqənə sıram əkdir. Onu da deyil, ev sahibi çox sağ olsun. Bağa kim baxırsaq, çox sağ olsun, minnətdaram, çox səliqəlidir. Çox səliqəlidir, eksklüziv olaraq sizlərə bu bağı təqdim edir. Ümumi giriş qapıda düz içərisən, 3 maşınlı evin altında qaraj. Avtomatik olaraq darvadası var. Düz ümumi giriş qapısından üst qarajı. Girmək sistemi çəkilib. Buradan bu qapıdan birbaşa, bu qapıdan birbaşa evin içərisindən daxil olmaq olur. Çıxıq oradan bilmirəm. Yandıraraq, görürüm, yandıraraq, sonra baxarıq, yandıraraq, nəsə ola bilər. Üç maşınlı qaraj, oradan birbaşa evin içərisində girmək olur. Buradakı evin texniki otağıdır. Texniki otağında hər şey burada yerləşir. Baxın, burada. Buradan da birbaşa əlavə olaraq sürədən çıxış var. Sürədən çıxış. Həyət, çox qəşəm. Hovuz, daşma hovuz, qəşəm. Buradan gedək, buradan gedək. Buradan, yaxşı ki, görək. Aparatın buradan gedək. Buradan gedək, görək. Nazara bu. Narlar, hə, narlar. Hələ o tərəfdə görürəm. O tərəfdəki narlar dəhşətdir. Mən sizə deyim ki, mən bayaqdan baxıram, həyətdə bugünkü gündə narlar yetişsə, 500 kilo narlar. Baxın, bəliyə bax. Necə olaraq manolit betonlar inşallah. Manolit beton. Birinci və ikinci mərtəbə bir yerdə 5 otaq, bütün əşyalarla birlikdə 350 kvadrat satılır. Bütün kondisionerlər, həm ümumi giriş hissəyə eyvanı var evin, həm də bütün olaraq həyətlər, ikinci mərtəbə. Düz meyvə bağına qədər olan hissə hamısı avtomatik olaraq suvarmanın təhsil olunur. Sol tərəfdə burada belə bir mangal ərazisi var. Ev sahibi deyir, mən həyətdə istəmədim, sevmirəm mangal inşa eləmək, belə bir yer inşa elətdirmişəm özüm üçün. Dəmir mangaldan istifadə edirəm, amma bura elə bir yerdir ki, kim istəsə burada gözəl bir özü üçün mangal dikdirə bilər. Bura kiçik bir mangal xanadır. Hovuz tam evin kənarında, qonaq otağının qarşısında yerləşir. Baxın, bir o gülləyə qədər hamısı avtomatik olaraq suvarma, nar ağacları, yaşıllıq, qazon hissəsidir. Keçəcəm mən sizlərə meyvə bağında təqdim edəcəm. Filtrli hovuz. 6 metrənin 12 metri olan filtrli hovuz. Qonaq otağının qarşısında əyləşib dincəlmək üçün gözəl bir ərazi. Baxın, bu üzümlər hamısı həyətdəndir. Hamısı. Nuş olsun. Kim gəlsə, bu evi kimi alsa, ona da qismət olacaq. Əlavə olaraq, kim də gəlsə bu evə baxmağa, ən aşağısı bir üzümdən yiyə biləcək. Göz haqqınızı halal edin, mən bunu yiyəcəm.
Evin komutu. Ekran çok güzelsin siyah. Evin sol hissesi o divan kreslodan əlavə olaraq burada da stol stulu var. Oturub əyləşib dincəlmək üçün. Ha, burada qeyri-adi bir duş var. Cıdım. Benim su gəl. Su gəlmədi. Burada duş var. Yəqin ümumi olaraq bağlanıb su. Ona görə su gəlmədi. Açıq bir duş qoyulub. Hovuzdan çıxanda yunub evə sulu-sulu getməyəsən deyənə. Qardaşımsan, bir dənə buralara da dükkan ümumi olaraq. Sonra keçək. Bağı göstərib, meyvə bağı. Sonra isə evin daxilinə keçərik. Ev haqqında bir dəfə, bir daha sizə məlumat verim. Evimiz bir cəhddə 11-ci dalanda yerləşir. Ən hündür ərazidə 24 sot torpağın içərisində inşa olunub. 2 mərtəbə, 5 otaq, bütün əşyalarla birlikdə ümumi yaşayış sahəsi. 350 kvadratdır, həyət. Meyvə ağacları, dekorativ ağaclar, gördüyünüz kimi hər bir şey var. Əzizlər, süper, süper. Gedək meyvə bağı. Hal-hazırda biz villanın həyətində ayrılmış, meyvə bağı üçün ayrılmış 8 sot torpağın daxilində nə yerləşirsə, onu sizlərə qısa olaraq göstərək. Baxın, burada bütöv olaraq meyvə bağıdır. Üzüm bağlarıdır, maşallah, üstündə hal-hazırda üzüm. Hər növ üzüm ağacları, təngləri, əncir ağacları, tut ağacı. Bura 24 sotluq villanın meyvə bağıdır, dəyərli izləyicilərimiz. Meyvə bağı. Çox gözəl bir meyvə bağı var. Avtomatik olaraq suvarma həyətin ön hissəsindədir. Çünki həyət özü iki hissəyə bölünüb. Meyvə bağı olan hissə, bir də ki, dekorativ ağaclarla əkilib becərilmiş villanın özü, yerləşmə yeri. Bura sırf 8 sot ayrılıb meyvə bağı üçün. Maşallah, nə gözəl üzümlər, nə gözəl əncirlər. Buradan görüntüyə baxın, birbaşa villanın ön fasad görüntüsünə. Çox qəşəkdir, çox gözəldir. İnşallah ki, bu bağ gözəl bir insana, gözəl bağ sevən insana, üzr istəyirəm, meyvə bağı sevən insanların birinə qismət olar. İndisə keçirik evin daxilinə. Biz hal-hazırda bu evin birinci mərtəbəsindəyik. Dəhlizdəyik. Dəhlizdə oturmuşam, yumşaq divandır. Durmaq istəmirəm, o qədər yorulmuşam bugün. Bu evi təqdim edəcəm sizə. Çox gözəl evdir. Həyat bitdi, evin daxilindəyik. Dəhliz ümumi olaraq giriş qapısı. Baxın, İndidən deyirəm, təkrar eləməyəcəm, çox təkrarlısıqa yol verim. Bütün qapılar, darvazalar, hamısı bu ev üçün xüsusi olaraq ev sahibi tərəfindən sifariş verilib. Gördüyünüz, baxın, yenə də deyirəm, gördüyünüz bütün materiallar hamısı xarici ölkələrdən sifariş verilib, bu evin içərisində yığılıb. Daşların çoxsa hamısı mərmərdir, təmiz mərmərdir. Keçdim sağ tərəf, dolab, düz tavana qədər. Hə, ev bütöv olaraq polis mühafizəsinə bağlanıb, kodlandı. Sonra birbaşa darvazadan damafon, bura. Keçdim sol tərəfə. Sol tərəfdə olan qapı birbaşa qaraja. Baxın, qaraja çıxır. Burada ümumi sanitar qovşağı yerləşir. Baxın, bugün sizlərə mən bahalı ev təqdim edirəm. Bahalı. İkinci mərtəbəyə qalxan pilləkənlər. Ev qaranlıq olanda sensor elə quraşdırılıb ki, ev qaranlıq olanda buradakı işıqlar hamısı yanır. Avtomatik olaraq sönür, sensordur. Gözəl qonaq otağı. Çox gözəl, möhtəşəm qonaq otağı. Televizora bax. Mən gözəl operatorum. Bax, təkrar eləmək istəyirəm, amma gözüm görür. Qonaq otağında 2 dənə kondisioner var. Biri sağda, biri solda. Birbaşa mətbəxə vurur. Bütün əşyalar hamısı, bir daha söyləyirəm, xarici ölkədən sifariş verilir. Baxın, mərmər, mərmər daşdır.
Hamısı qalacaq. Gördüyünüz hər bir şey qalacaq. Qonaq otağında olan tam mərkəzdə iki hissəyə bölünüb. Qonaq otağı əlbəttə ki, istirahət güşəsi, bir də ki, yemək yemək üçün masalar. Masa 4, 6, 10 nəfərlik. Hal-hazırda burada 10 nəfər, amma çox adam da otura bilər. Bir də onu sizə deyim, masanın 6 hamısı oturacaqlara uyğun olaraq bu stol superdir. Çox qəşəngdir. Hamısı çılçıraqlar, gizli işıqlar, spot işıqlar. Onu da sizlərə deyim. Baxın, buradan, qonaq otağından birbaşa hovuz tərəfə, istirahət mərkəzinə çıxmağa kiçik bir qapı var. Piyada keçid qapısı. Bundan əlavə olaraq isə burada açım, yox, burada iki dənə bütöv açılan qapı var. Bütöv sıyrılıb, açılır. Onun da ön tərəfində, arxa tərəfdə setka var. Hansı ki, torcuq, ağca qanadmı, bəzi şeylər içəri girməsin. Keçirəm mətbəx otağına. Bəh-bəh. Mətbəx otağında olan böyük bir televizor, kamera sistemləri, hamısı həyət, bütöv olaraq çəkilib, hamısı qoyulub, hər tərəfdən kamera sistemi ilə təhdiz olunub. Mətbəx mebeli çox gözəldir. Çox gözəldir. Bir daha söyləyirəm, bura qədər mərmərdir. Mərmər. Möhtəşəm. Ada. Tam mərkəzdə olan ada. Gözəl bir ada. Soyuducu. Bütün sobalar var. Bütün sobalar. Oy, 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 oy. Mənim sevdiyim ən gözəl yer. Sırf şərab üçün, içki üçün alınıb qoyulan soyuducudur. Gedək. İkinci mərtəbə. Ümumi yaşayış sahəsi 350 kvadrat. İkinci mərtəbə. Qalxaq, bir dənə buranı da göstər, nə olar? Dəyən bura bax. Dəyən bu gözəlliyə bax. Bu ağacları, gülləri necə becəriblər? Sağ olsunlar. İkinci mərtəbə. Geniş pləkən. Tam dik deyil. Qəşəng pləkəndir. Adamı yormur qalxıb düşəndə. İkinci mərtəbənin dəhlizi. Qalxan kimi sağ tərəfdən başlayaq. Bu otaq master otağı. Yəni, valideyn yataq otağıdır. Keçdik. Geniş, böyük bir yataq otağı. Böyük eyvanı birbaşa həyətə baxır. Həyətin ümumi giriş hissəsinə. Hərdən düzəldim. Yataq bəsdir. Bu divardakı bütöv olaraq qardırovdur. Açmıram, şəxsi əşyalar var deyənə çox açmıram. Amma bütöv olaraq o divara qədər qardırovdur. Bir də daxilində sanitar qovşaqdır. Baxın, oy, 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 oy. Hissəyə bölünür. Moydadır olan hissə. Bir də duş kabina, vanna, unitaz. Super. İkinci yataq otağı. Oğlan uşağı üçün nəzərdə tutulmuş yataq otağıdır. Kondisioneri var buranın da. Hər bir otağın ayrı-ayrı ayrılığında özünün kondisioneri var. Vitraj pəncərə birbaşa həyətə baxır. Üçüncü yataq otağı. Görün nə gözəldir. Yenə də divarın içərisi bütöv olaraq qardırov, dolab, yataq dəstəri. Gördüyünüz hər şey bir arayam qalacaq. Hər bir şey qalacaq.
tam mərkəzdə yerləşən ümumi sanitar qovşağı. Yenə burada da vanna, moydadır, unitaz, bütün olaraq isti döşəmələrlə təmir olunub. Həm birinci mərtəbə, həm ikinci mərtəbə. Gözəl bir iş otağı. İş otağı. Çox gözəl bir iş otağı. Kim alacaqsa bu evi, Allah xeyirli eləsin. Çox möhtəşəm bir evdir. Çox möhtəşəm. Sağ eyvana. Eyvanı da göstərək. Buradan birbaşa eyvana çıxış var. Bula pis düşmürəm. Gəl, gəl. Ya, özümü yaxşı aparacaq. Mən müştərilərim qarşısında özümü pis apara bilmərəm. Əziz və dəyərli izləyicilərimiz, son olaraq sizlərə bir daha ev haqqında məlumat verim. Ev mərdə, üzr istəyirəm. Bilgəhdə 11-ci dalanda ən gözəl dalanların birində yerləşir. 24 sotun içərisində inşa olunub, həyəti də, evi də, nə görürəmsə, bütün hər bir şeyi operator yoldaşımla çəkdik, sizlərə təqdim elədik. Bu ev üçün tələsin, uduzmarsız. Super evdir. Torpağın da, evin də kupçası var. Bütün əşyalar hamısı qalacaq. Çox sağ olun. Təşəkkür edirəm bizi izləmək üçün. Davam edin. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın.